Reaksiyaya daxil olan donmuş monoamin monokarbon turşuları alınan dipeptidin molyar kütləsini verib. Burada 2 dənə amin turşu, dipeptid 1 molda sudur. Dipeptid 160'dır, suyumuz 18'dir, bu da 2x'dir. Buradan x'i tapaq. 2x bərabərdir 178, x də bərabərdir 89. Gəldim ikincisinə. 2 dənə amin turşu, yenə dipeptid 1 mol su. Bu 18'dir, bu 132'dir, burada da 2y'dir. Bu cəmə bərabərdir, y də bərabərdir 75. Biz x-dan y-ın əmələ gətirdik, dipeptidi tapmaq. 2 mol amin turşu, dipeptid 1 molda su. Burada eyni amin turşu deyil, 75 ilə 89'un cəmidir. Bu x-dir, bu da 18'dir, x də bərabərdir. Bu ikisinin cəmi nə olacaq? 14 bir yadda, 15 164 çıxılsın 18. O da bərabərdir 146. Bizim cavabımız olacaq 146. A-mız 146'dır. Bir də deyir, x əmələ gətirir, tripeptidin molyar kütləsini hesablayın. A-nı və x-in əmələ gətirdiyi tripeptid, söhbət x-dan gedir. X-i mən 89 tapmışam. Buradan yazaq 2'nin həllini. 3 dənə amin turşu, tripeptid və 2 mol su. Deməli 3 dənə x-i 3 vurulsun 89. Bu x-dir, bu da 36'dır. Bu cəmə bərabər. Buradan da x də bərabərdir 230. Bir də bizim 2'nin cavabı.